Heydər Əliyevli çərçivəsində Quba rayon Heydər Əliyev mərkəzində Azərbaycançılıq ideologiyasının formalaşmasında Heydər Əliyev duhası, milli mənəvi dəyərlər mövzusunda regional konferans keçirilib. Konferansdan əvvəl Quba şəhərində Ulu Öndər Heydər Əliyevin adını daşıyan Mədəniyyət və İstirahət Parkında xalqımızın ümummilli liderinin abidəsi ziyarət olunub. Tədbirdə çıxış edənlər bildiriblər ki, Heydər Əliyev Azərbaycançılığı dövlətçiliyə tətbiq etdi, bu məfkuriyə əsaslanan milli dövlət yaratdı və xalqda dövlətçilik hissini formalaşdırdı. Məhz Ulu Öndərin əsasını qoyduğu müdrik və düşünülmüş siyasəti dövrün tələblərinə uyğun olaraq davam etdirən Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan nəinki regionda, dünyada söz sahibinə çevrilib. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.